Ömür kitabımı vereklediğce öten aylar iller yadıma düştü. Atamı düşünüp yad eylediğce gemli hatireler yadıma düştü. Atam İsmail'la anam Zabit'e vaxtsız kocaldılar dərdin əlindən. Ancaq ki adları abidə oldu, düşmədi ellərin heç vaxt dilindən. Dörd oğul böyüdü, üç kız yetirdi. Kasıblıq odunda hey yana yana. Neçə evladını erkən itirdi bu aqsaqqal ata. Ah bir çayana. Baxırdım üzünə məğrur atamın. Alnında qırışlar, ey şırın şırın. Qabarlı əlimi gizlədib bizdən. Deyərdi evladdır, dövlətim varın. Dava ürəkləri çəkib üzərdi. Hərənin bir cürə qisməti vardı. Atam bütün günü çörək gəzərdi. Anam pal-paltara yamaq salardı. Ölən evladları düşdükcə yada, hərə bir xəlvətə keçib ağlardı. Onlar dəniz idi, bizsə bir ada. İllər ömrümüzdə göy dalğalardı.